Azərbaycan vətəndaşlarının hərbi vətənpərvərlik tərbiyəsi işində səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin və onun qurumlarının xüsusi rolu var. Fəaliyyətə başlamasının 8-ci il dönümünü qeyd etməyə hazırlaşan dövlət xidməti, Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyevin müəyyən etdiyi ordu quruculuğu siyasətinin yüksək səviyyədə reallaşdırılması istiqamətində uğurla fəaliyyət göstərir. Gənclərimizin hərbi vətənpərvərlik ruhunda tərbiyə olunmasında xidmətin hərbi vətənpərvərlik və mütəxəssis hazırlığı mərkəzinin xidmətləri danılmazdır. Cəmiyyətin sədri Niyaz Zeynalov bildirib ki, snayper, kəşfiyyatçı, aşbaz və sürücü xüsusi hərbi ixtisasları ilə yanaşı, mərkəzin nəzdində sıravi vətəndaşlarımız üçün bir il əvvəl atıcılıq kursu yaradılıb. Bir aylıq kurs müddətində kiçik kalibrili TOS 8 və optik nişangahı olan TOS 17 markalı tüfənglərdən sərbəst atışlar təşkil edilir. Ənənəvi olaraq hər tədris mərhələsində xüsusi hərbi ixtisaslı sürücü müdavimlərdən təşkil edilmiş komandalar arasında ümumilli lider Heydər Əliyevin anadan olmasının il dönümləri münasibətilə 5 növçülük üzrə hərbi texniki idman yarışları təşkil edilir. Nazirlər Kabinetinin müvafiq sərəncamlarının icrası ilə əlaqədar 2019-cu ilin 1 və 2-ci tədris mərhələlərində silahlı qüvvələrin sifarişi əsasında zəruri sayda çağırışçı sürücü xüsusi hərbi ixtisaslı mütəxəssis kimi hazırlanıb. Həmçinin Bakı şəhəri üzrə orta təhsil müəssisələri şagirdlərinin hərbi bilik və bacarıqlarının artırılması üçün ödənişsiz atıcılıq dərnəyi də təşkil olunub. Beləliklə, Hərbi Vətənpərvərlik və Mütəxəssis Hazırlığı Mərkəzi vətənin müdafiəsinə hazırlıqlı gənclər ordusunu formalaşdırılması işinə mühüm töhfələr verir. Xanım Nağıyeva, Məhərrəm Əlioğlu, Nail Babayev, Azərtac.